Bir şənbə günü İsa taxıl zəmiləri arasından keçirdi. Şagirdləri yoldan keçərkən sümbülləri qırmağa başladılar. Farisilər ona dedilər: "Bəs niyə onlar şənbə günü qadağan olunan işləri görürlər?" İsa onlara dedi: "Davud və yanındakılar ac və möhtac olanda nə etdiklərini heç oxumamısınızmı? O, baş kahin Evyatarın dövründə Allahın evinə girdi. Kahinlərdən başqa heç kəsə yeməyə icazə verilməyən təqdis çörəklərini yedi. Yanındakılara da verdi." Sonra İsa onlara dedi: "İnsan şənbə günü üçün deyil, şənbə günü insan üçün yaradılıb. Bax, bəşər oğlu şənbə gününün də sahibidir." İsa yenə də sinagoga girdi. Orada əli qurumuş bir adam var idi. Bəzi adamlar İsanı ittiham etmək məqsədi ilə ona göz qoyurdular ki, görsünlər bu adama şənbə günü şəfa verəcək ya yox. İsa əli qurumuş adama dedi: "Qabağa çıx." Sonra İsa onlara dedi: "Hansına icazə var? Şənbə günü yaxşılıq yoxsa pislik etməyə, kiminsə canını xilas etməyə, yoxsa öldürməyə?" Onlar isə susurdu. İsa ətrafındakılara qəzəblə baxdı və onların inadkar ürəkli olduqlarına görə kədərlənib o adama dedi: "Əlini uzat." O əlini uzatdı və əli əvvəlki halına qayıtdı. Farisilər çıxıb İsanı necə məhv etmək barədə dərhal Herodçularla məsləhətləşdilər. İsa şagirdləri ilə birgə gölün bir tərəfinə çəkildi. Onun ardınca isə Qalileyadan böyük izdiham gəldi. İsa'nın etdiklərini eşidəndə onun yanına Yahudiyadan, Yerusəlimdən, İdumeyadan, İordan çayının o biri tayından, Sur və Sidon bölgəsindən çoxlu adam gəldi. İsa izdiham onu sıxışdırmasın deyə şagirdlərindən xahiş etdi ki, onun üçün bir qayıq hazırlasınlar. Çünki o, çox adama şəfa vermişdi. Buna görə bütün xəstələr ona toxunmağa can atırdı. Natəmiz ruhlar İsa'nı görəndə önündə yerə sərilib ucadan çığırırdılar: "Sən Allahın oğlusan!" Lakin İsa onlara qadağan etdi ki, onun kim olduğunu deməsinlər.